Ermənistan cəmiyyətində baş verən xaotik vəziyyət səngimət bilmir və düşmən ölkənin siyasi dairələrində çəkişmə davam edir. Ermənistanın üzləşdiyi böhranda bir-birlərini ittiham edənlər isə daha çox baş nazir Nikol Paşinyanı günahlandırırlar. Erməni politoloq Suren Surenyaz isə özünün Telegraf kanalında ölkəsinin başını açılan oyunlardan narahat olduğunu bildirir. Stat, dövlətçiliyin süqutu belə baş verir. Qarabağ dövlət qurumu kimi beynəlxalq siyasətdə praktik olaraq mövcud deyil və Qarabağ ermənilərin münaqişənin həlli yollarını axtarmaq əvəzinə toqquşmalara səbəb ola biləcək daxili çəkişmələrlə məşğuldur. Surenyan sülkündəliyində Rusiyaya aid edilən təşviklərə də toxunub və qeyd edib ki, Ruslar nəinki Qarabağın müstəqilliyini, hətta siyasi muxtariyyətini belə nəzərdə tutmurlar. Stat, orada yalnız bələdiyyə və mədəni muxtariyyətin zəif komponentləri var, lakin Rusiyanın təşrifləri qüvvələr balansına əsaslanır. Amma güman etmirəm ki, bundan sonra kimsə bizə daha yaxşı bir təşrif versin. Zaman da bizim əleyhimizə işləyir. 3 aydan sonra isə bizə ən pis təşrif gələcək. Ya da heç onu da etməyəcəklər. Ehtimal ki, həmin müddətə qədər Qarabağda daha bir erməni belə qalmayacaq. Statın sonu.